Ermənistanın son təxribatlarına layiqincə cavab verən Azərbaycan ordusunun şəhid giziri Həsənov Səid Ağabalıoğlu doğulduğu Cəllabad rayonunun Əsədli kəndində dəfn edilib. Şəhidin cənazəsi maşın karvanı müşahidi ilə doğulduğu evə gətirilib. Dəfindən əvvəl isə şəhidlə vida mərasimi keçirilib. Mərasimdə Müdafiə Nazirliyinin Cəllabad rayon icra hakimiyyətinin məsul şəxsləri, qazilər və şəhid ailə üzvləri, habelə geniş ictimaiyyət nümayəndələri iştirak ediblər. Səid Həsənov 10 oktyabr 1992-ci ildə Cəllabad rayonunun Əsədli kəndində dünyaya göz açıb. Bu bugünə qədər Səid mənim oğlum idi. Oldu bütün xalqın oğlu, el oğlu oldu. Vətən sağ olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.